Ermənistanın baş naziri Nikol Paşinyan Rusiya prezidenti Vladimir Putinlə görüşə ərəfəsində özünü təcrid edib. Missiya səbəb verir ki, bu barədə Paşinyan sözçüsü Mani Qorgyan məlumat yayıb. O bildirib ki, Paşinyan aprelin 2-sindən 7 aprel görüşü ilə əlaqədar kütləvi tədbirlərdən və şəxsi qəbullardan imtina edib. Çox ehtimal ki, Paşinyanın özünü təcrid etməsinin səbəbi görüş ərəfəsində koronavirusa yoluxma təhlükəsinin olması ilə bağlıdır. Qeyd edək ki, Paşinyanla Putin arasında müharibədən sonra təşkil edilən 11 yanvar görüşündən əvvəl Rusiya prezidentinin tapşırığı ilə Baş nazirin səhhətini yoxlamaq üçün Moskvadan xüsusi həkim heyətinin gəldiyi barədə xəbərlər yayılmışdı. İddia olunurdu ki, Paşinyanın həkimlərinin onun səhhətinin yoxlanılması prosesində iştirakına imkan verilməyib. Ciddi yoxlanışların səbəbi isə Putinin koronavirusa yoluxmaq qorxusudur. Elvin Məmmədov, Fazil Qasımov, İnam Əsənov, Missiya TV.